Dağlıq Qarabağ Azərbaycan torpağıdır və Azərbaycanın olmalıdır. İşğal sona çatmalı, məcburi köçkünlər öz dədə-baba yurtlarına qayıtmalıdırlar. Türkiyəli tarixçi alim, Ərzurum Atatürk Universitetinin professoru İbrahim Ethem Atnur deyir ki, Türkiyəli alimlərin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə münasibəti belədir. Bu təkcə iki ölkənin dostluq və qardaşlıq münasibətlərindən irəli gəlmir. Reallıq belədir. Tarixçi alim ötən əsrin 90-cı illərində Qarabağda baş verən hadisələrin şahid olduğunu və gördüklərini öz tələbələrinə aşıladığını bildirir. Bu sadəcə türklərin acısı deyildir, bu bir insanlıq acısıdır. Bunu yapan insanlar, yəni erməni teröristlər, insanlığa qarşı suç işləmişlərdir. Bu aslında 1918-də də bunu yaptılar. Yəni Bakü'de yaptılar, Şeki'de yaptılar, Lənkəranda yaptılar, Türkiyənin doğusuna, benim kendi köyümde yaptılar. Ben Erzurumluyum. Benim kendi köyümde 587 insanı yaktılar. Ben çocuktum, ihtiyarlar ağlardı. Çünkü anaları, babaları, amcaları katledilmişti. Çevre köylerden toplayıp yakmışlar. Erzurum'da, Erzincan'da öyle katliamlar var ki insanın dili varmıyor anlatsın. Ama aynısını Hocalı'da yaptılar, Kəlbəcər'de yaptılar, Qarabağ'ın diğer bölgelerinde yaptılar. Erməni terrorçularının törətdikləri vəhşiliklər haqqında dünyanı məlumatlandırmaq lazımdır deyən Türkiyəli alimin fikrincə, Azərbaycan bu işi uğurla həyata keçirir. Ben bir Türk-Ermeni ilişkileri çalışan bir akademisyen, bir alim olarak şunu iyi biliyorum ki Azerbaycan bu Ermeni meselesinde dünyada çok çok iyi çalışıyor. Bunu bütün samimiyetimle söylüyorum, Türkiye'den daha çok çalışıyor. Hatta Azerbaycan'ın çalışmaları Türk alimlerinin ve Türk devletinin elini çok rahatlattı. Yani Azerbaycan çünkü bu işe ciddi emek veriyor. Azerbaycan alimleri, devleti, siyaseti. Türkiyəli professor deyir ki, Ermənistanın işğalı və təcavüzkər siyasəti nə qədər davam etsə, ölkə o qədər zəifləyəcək və regional layihələrdən kənarda qalacaq. Bölgədəki dövlətlər Azərbaycan, Türkiyə və Gürcüstan əyani sübut edir ki, sülh şəraitində birgə əməkdaşlıq etməklə iqtisadi inkişafa və rifaha nail olmaq mümkündür. Orxan Məmmədov, Feyruz Rəhimov, CBC.